İşe düzəltmə agentlikləri. Adı nə qədər də cəlb edici olsa da, doğrudan göstərdikləri xidmət təəssüf ki, heç də ürək açan deyil və bununla bağlı son zamanlar yaranan problemlərlə də qarşılaşmışıq. Doğrudan da bəzi insanlar var ki, deyək, bəzi şirkətlər var ki, sırf insanlara məşğuldular. Heç də yaxşı xidmət göstərmirlər, elə əksinə sənin dediyin kimi məhz fırıldaqçılıqla məşğuldular. İnsanlara ümid verib, onlardan hətta pul alıb işə düzəldəcəyəm deyib və sonda isə ümidlərini əlbəttə ki, yarı yolda qoyurlar. Bəs belə insanlar nələrə müraciət etmədilər, nələrə diqqət etmədilər normal insanlar ki, işə düzəlmək istəyən insanlar ki, bu problemlərlə qarşılaşmasınlar. Elə bu mövzunu əməkdaşlarımız araşdırıb, gəlin bizlə birlikdə izləyək. Zəhmət olmasa 10 manat ödəniş edin və ya ilk maaşınızın yarısını ödəniş kimi biz götürəcəyik və s. Yəqin ki, işə düzəltmə agentliklərinə müraciət edən insanlara bu cümlələr tanışdı. Səbəbini soruşduqda isə sadəcə prosedur belədir cavabı verilir. Əlbəttə ki, bu cür tələblər qanunsuz hesab olunur. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətinin şöbə müdiri İsa Həsənov da təsdiqləyir. Burada çoxlu neqativ hallar, yəni vətəndaşlardan vəsaitin alınması, onların qeydiyyatı üçün və sayrə yaxud işlə təmin olunduqları təqdirdə onların həm bir aylıq, iki aylıq əmək haqlarının alınması kimi məsələlər belə deyək ki, informasiya xarakterli bizə də daxil olur. Lakin bunlar qeyri-qanuni fəaliyyətdir. Qeyd etməliyəm ki, işsiz vətəndaşların qeydiyyatın aparılmasında və onlara iş təklif olunmasında hər hansı vəsait tələb oluna bilməz. İsa Həsənov onu da bildirdi ki, bu vəsait vətəndaş işə başladıqdan sonra onun çalışdığı qurum tərəfindən ödənməlidir. Bütün bu məqamlar məşğulluq haqqında qanunda da öz əksini tapıb və işə düzəltmə şirkətlərinin fəaliyyətinə bundan sonra nazirlik tərəfindən nəzarət olunacaq. Qanunda vurğulanan əsas məqamlardan biri də bu cür şirkətlərin yalnız hüquqi şəxslər tərəfindən açılmasına icazə verilməsidir. Bundan başqa işə düzəltmə şirkətləri məşğulluq ad sistemində qeydiyyatdan keçməlidir. Vətəndaşlar vakansiyalarla bağlı bütün məlumatları oradan əldə edə biləcəklər. Onların ünvanı, onlara rəhbərlik edən şəxslər haqqında məlumatlar, o cümlədən yerləşdirdikləri yer, telefon və s. Yəni ki, bu haqda tam şəkildə məlumatlar reyestrdə qeyd olunacaqdır və həmin hüquqi şəxslər işə düzəltmə fəaliyyəti ilə məşğul olduqları üçün aylıq, rüplik və illik hesabatlar təqdim etməlidirlər Dövlət Məşğulluq Xidmətinə. Qurum rəsmisi bildirdi ki, hansı işə düzəltmə şirkətinə müraciət edilməsindən asılı olmayaraq, pul tələb edilməsi qeyri-qanunidir və istənilən şəxs təqdim olunan işlərin vakansiya bankında mövcudluğunu öyrənmək hüququna malikdir. Əgər təqdim olunan iş vakansiya bankında yoxdursa və sizdən müəyyən məbləğdə pul tələb olunursa, deməli həmin şirkət dələduzluqla məşğuldur. Üstəlik bu barədə hüquq mühafizə orqanlarına məlumat da verə bilərsiniz. Bəxtiyar Məcidli, Ramin Şahbazov, ATV Səhər.